Azərbaycan ordusunun keçirdiyi antiterror tədbirləri və nəticədə suverenliyimizin təmin olunmasının bir illiyi ərəfəsindəyik. İkinci Qarabağ müharibəsindən sonra regionda yaranmış yeni reallıqlar fonunda məhz Ermənistan tərəfinin 10 noyabr 2020-ci il tarixli üç tərəfli bəyanatın tələblərinə etinasız yanaşması uzunmüddətli və davamlı sülhün təmin olunması istiqamətində aparılan bütün səyləri puç etməsi Azərbaycanı antiterror tədbirləri görməyə vadar etdi. Sentyabrın 19-u səhər saatlarında Ermənistan silahlı qüvvələrinin Azərbaycanın Qarabağ bölgəsindəki qanunsuz silahlı birləşmələrinin kəşfiyyat diversiya qrupları tərəfindən terror məqsədi ilə ordumuzun təminat yollarının minalanması nəticəsində 2 mülki şəxs və 4 polis əməkdaşımızın şəhid olması son damla olaraq ölkəmizin səbir kasasını daşdırdı. Nəticədə düşmənin pozuculuq fəaliyyətinin önlənməsi eyni zamanda bölgədə davamlı şəkildə törədilən təxribatlara cavab olaraq ölkəmiz öz suveren əraziləri daxilində Qarabağ bölgəsində Ermənistan silahlı qüvvələrinin qanunsuz hərbi birləşmələrinə qarşı məhdud və lokal xarakterli legitim antiterror tədbirləri həyata keçirməyə başladı. Azərbaycan ordusunun həyata keçirdiyi antiterror tədbirləri və onun nəticələrindən danışacağıq. Qonağım isə hərbi jurnalist İlqar Mikayloğludur. Xoş gördük səni İlqar. İlqar, başlayaq antiterror tədbirlərini keçirməyə Azərbaycanı vadar eləyən səbəblərdən. Məhz nə baş verdi? Hərbi baxımdan bunu necə izah eləmək olar? Nə baş verdi ki, Azərbaycan antiterror tədbirləri keçirdi? Mən qısaca dedim, hərbi baxımdan sən izah elə. Bax, 20-ci ildə 44 günlük müharibədən sonra artıq biz çox böyük bir əraziləri düşməndən azad eləmişdik. Amma Qarabağın içində onların sayı heç də az deyildi. Və bəlli məsələdir ki, ermənilər həmişə xülyə ilə yaşadığından bu dəfə də, o dəfə də daha doğrusu niyə görə onlara elə gəlirdi ki, məhz biz əgər Qarabağın içinə daxil olmamışıqsa, onlar burada yenə də özlərinin o dırnaq arası respublikalarını yarada bilərlər və s. və ilaxır. Və ikinci bir tərəfdən o ərazidə yerləşən separatçı qüvvələrin silahlı bölmələri özlərini çox rahat hiss eləməyə çalışırdı. Və burada eyni zamanda onlar Rusiya sülh məramlı qüvvələrindən də sanki istifadə etmək niyyətində idilər ki, məhz onların arxasında gizlənib istənilən hərbi nöqtə nəzərdən işlərimizi görə bilərik. Həmin o son 3 ilə nəzər salanda 20-ci il 44 günlük müharibədən 23-cü il sentyabr əməliyyatına qədər görmək olar ki, dəfələrlə məhz elə Qarabağın içində mən Şərqi Zəngəzur Azərbaycan-Ermənistan sərhədini hər nəzərdə tuturam. Nə qədər təxribatlar oldu, atəşkəs pozulurdu, minalanma həyata keçirirdi və bu minalarda biz həmişə ağır yaralanırdıq, tələfatımız olurdu, şəhidlərimiz olurdu. Və hər dəfə də onlar yalnız güc nöqtəyi nəzərindən, sanki özləri vadar edirlər ki, Azərbaycan onlarla güc nöqtəyi nəzərindən danışsın. Həmin o 3 il ərzində Azərbaycan dəfələrlə əməliyyatlar keçirdi. Nə qədər yüksəkləri biz azad edirdik. Qırxqız, Babadağ, Fərruh, adları çoxdur və hətta hərbi nöqtə nəzərdə də xəritədən baxanda biz görürük ki, getdikcə bu halqa daralır və getdikcə biz əraziləri düşməndən təmizləməklə Qarabağın içində yaşayan erməniləri halqaya salmış oluruq. Və artıq onların hansısa bir yolu da qalmır. Plus, Laçın, onların dediyi kimi, o Laçın dəhlizi ki, yoxu dəmin o əraziyədə biz nəzarət edirik və salam. Artıq onların təminatı, ələ xüsusilə minalarla təminatı, hansısa bir təlimatçıların oraya gəlməsi, silah və s. keçirilməsi ilə bağlı yol tamamilə bağlandı. Və belə olan halda artıq onların düşmən nöqtəyi nəzərdən baxanda onların yalnız bir yolu qalırdı ki, aktiv diversiya əməliyyatlarına keçsinlər. Və yolların Xocavənd istiqamətində minalanması bu addımlardan biri idi və artıq buna qətiyyən yol vermək olmazdı. Nəzərə almaq lazımdır ki, Azərbaycan hava məkanına tam nəzarət eləyirdi. Plus bizim oradan təyyarələrimiz, mülki təyyarələrimiz keçəndə GPS siqnalına qarşı maneələrin qoyulması, ikinci bir tərəfdən bu konkret olaraq artıq mülki əhaliyə qarşı çox ciddi bir təhlükə idi. Təyyarə siqnalı itirirsə artıq onun hava məkanında uçması ciddi problem yaradır. Və belə olan halda plus həmin o ərazilərin minalanması və bizim şəhidlərimizin bir gün ərzində sayının çox olması artıq bizi vadar elədi ki, konkret bu məsələdə nöqtəni qoyaq. Və məhz sentyabr ayında əməliyyat həyatı keçirəndə, bir sutqalıq əməliyyatı keçirəndə məqsəd bu idi. Mümkün qədər qısa vaxt ərzində düşmənin Qarabağ ərazisində olan bütün hərbi birləşmələrinin məhvi
Bunun başqa bir variantı və yaxud yolu yox idi. Çünki artıq onlarla bu qədər uzatmaq olmazdı. İlqar, antiterror tədbirləri lokal xarakter daşıyırdı və qanunsuz hərbi birləşmələri hədəf almışdı. Yəni, bunu hərbi baxımdan necə izah eləmək olar? Yəni, mülki şəxsləri, mülki obyektlər hədəf alınmayıb. Təbii elə də olmalıdır, çünki söhbət antiterror. Nöqtə atışlı belə tədbirlər. Adından baxıraq, antiterror tədbiri. Bəli. Lokal xarakter, yəni müəyyən bir ərazidə keçirilən geniş sahə deyil, geniş sahə artıq hərbi əməliyyatlar müharibə etməkdir. Amma biz öz ərazimizdə terrorçulara, separatçılara qarşı antiterror əməliyyat keçirdik. Çünki Qarabağın ərazisində o vaxt olan separatçılar yalnız separatçı və terrorçu idi. Onların başqa bir adı yoxdur. Beynəlxalq hüquq da buna başqa bir ad vermir. Konkret terrorçulardır. Çünki terror əməli ilə məşğullar. Yolları minalayırlar, əhalini atışə tuturlar. Bunu yalnız terrorçu edir. Və belə olan halda təbii ki, bu əməliyyatlara bizim qüvvələrimiz cəlb olundu və biz artıq 20-ci il 44 günlük müharibədən sonra Qarabağın ərazisində ermənilərin istənilən atəş nöqtəsi, dayaq məntəqəsi, mövqeləri, səngərləri, müdafiə rayonları, hansı şəhər və yaxud da kəndlərdə onların hərbi hissələrinin, anbarlarının olması barəsində tam məlumata malik idi. Və bu nöqtəyi nəzərdən təbii ki, həmin o ərazilərə mütləq deyildi ki, artilleri dalğası ilə atəş açasan, bütöv bir divizyon müəyyən bir nöqtəni vurmaq üçün atəşə cəlb olunsun. Xeyr, konkret koordinatları bilirik. Konkret bilirik ki, bu ambarda silah var. Konkret koordinatı bilirik, bilirik ki, hansısa bir yüksəklikdə onların dayaq məntəqəsi var. Və yalnız belə cərrahi dəqiqliklə atəş açılırdı. Və bu atəşin açılması bizə bu antiterror əməliyyatını çox qısa müddətdə həyata keçirmək imkanı verdi. Təsəvvür elə, əgər biz üzbəüz döyüşməli olsaydıq, vaxt gedəcəkdi. Atəş açırsan, texnika irəliyir, piyadalar irəliyir və bunun hamısına vaxt gedir. Amma bir atəş açmağına sən dayaq məntəqəsini məhv elədin, komandolar və yaxud da ki, xüsusi təyinatlı qüvvələr dərhal irəli getdi, o ərazini götürdü, növbəti əmr gəlir ki, növbəti məntəqə haradadır və yaxud dərinliyə nə qədər irəliləmək lazımdır, hansı istiqamətdə. Və bütün bunların hamısından çıxış edilir, biz sürətlə irəliyə bilirdik. Və etiraf eləmək lazımdır ki, məhz bu tip əməliyyat dünya analogiyasına baxanda çox nadir, bəlkə də rast gəlinmir. Çünki bu qədər dəqiqliklə işləmək, hər halda hərbi tarixi oxuyanda mənim yadıma gəlmir, etiraf edeyim. İlqar, elə sən demişkən, Azərbaycanın öz suverenliyini bərpa etməsi dünyada şok effekti yaratdı. Yəni, çünki hələ hansısa bir ölkə SSR-dən miras qalmış münaqişəni həll edə bilməmişdi. Söhbət təkcə, hə buyur. Antiterror əməliyyatından sonra dünyada Azərbaycanın hərbi mövqeyini necə qiymətləndirirsən? Yəni, biz müharibə vaxtı da efirə çıxırdıq və xəbərləri oxuyurduq mütəmadi olaraq. Azərbaycan 50-ci yerdə, Azərbaycan ordusu 49-cu yerdə, 45-ci yerdə və hətta mübahisələr də eləyirdik səndən. Bilirsən, o barədə hətta Prezident İlham Əliyev də sual verəndə, o da gülmüşdü buna ki, bəs bu olan öz rəqəmlərdir, özləri bilərlər. Həqiqətən də elədir, bu Global Firepower-in özünün uydurduğu rəqəmlərdir ki, hətta ora baxanda elə ölkələr var ki, ümumiyyətlə, dünyanın həyatında o ölkənin adı yoxdur, amma niyə görəsə o ölkə Azərbaycandan güclü sayılır. Amma Azərbaycan məhz bu antiterror əməliyyatı ilə də başa saldı ki, bax fikir verir, paralellər aparaq, Rusiya-Ukrayna müharibəsi gedir, Qəzzada müəyyən gərgin əməliyyatlar gedir. Amma istər Rusiya ordusunun, istər İsrail ordusunun, ümumiyyətlə də başqa əməliyyatları belə götürəndə baxırıq ki, onların texnoloji üstünlüyü daha yüksək olsa belə, onlar bu dərəcədə dəqiqliklə əməliyyatı həyata keçirmirlər. Hərçənd ki, onların da texnoloji üstünlükləri imkan verir ki, əməliyyat keçirdikləri ərazidə və yaxud keçirəcəkləri ərazidə bütün məlumatı 100%-li tam əldə edə bilsinlər. 95% olsun, okey, problem yoxdur. 90% olsun, yaxşı, biraz da aşağı salıram. Amma bizdə bu əməliyyatın dəqiqliyi kəşfiyyat məlumatlardan, texnologiyadan tam istifadə etmək, lazım olan məlumatı bir nöqtəyə toplayıb və bu nöqtədən çıxış etməklə həmin o ərazilərə zərbə endirəcək atəş vasitələrinə lazım olan dəqiqliyi nə qədər koordinatları vermək, lazım olan anda atəşi elə istiqamətləndirmək ki, əks tərəf o deyiləri başını qaldırmağa imkan verir. Bir var başını qaldırmağa imkan verirsə, bir də ümumiyyətlə lazım deyil onun başını qaldırmaq, çünki başı göyə uçuracaq. Vurub dağıdacaqsa oranı. Və bu dəqiqliklə atəşə açmaqla biz ümumiyyətlə dünya hərb elminə növbəti bir səhifəni, 44 günlük müharibə bir səhifə idi. İkinci səhifəni açdıq ki, əslində qalsa, əgər sən problemi həll et, həqiqətən problemi həll etmək istəyirsən, hərbi yolla, bax, belə həll eləmək lazımdır. Gün ərzində düşmən 500-dən artıq itki verdi.
Və bu itkilərin hamısı əksər hallarda bizim ordu ilə üzbəüz dayanmış dayaq məntəqələrində və müdafiə rayonlarında yerləşdirilmiş erməni separatçıları və terrorçuları idi. Gün ərzində 500 düşmənin, 500-dən artıq hətta düşmənin məhvi bu atəşin dəqiqliyindən xəbər verir. Elə bir hərbi əməliyyat yoxdur ki, düzdür, çox böyük hərbi əməliyyatlarda o qədər itki və daha çox ola bilər. Amma lokallığına görə və tədbirin, antiterror tədbiri olması nəzərə almaqla atəşin dəqiqliyi və əməliyyatın çox gözəl səlis formada qurulması imkan verdi ki, sən bir həmlə ilə, bir atəş həmləsi ilə dərhal düşmənin o qədər qüvvəsini dağıdıb, özün üçün konkret yol açıb, əməliyyatın içərilərdə, Qarabağın içərilərində aparılması tam zəmin yaradasan. Və əbəs yerə deyildi ki, həmin o əməliyyat gedəndə düşmən artıq növbəti gün üçün ağ bayraq qaldırmış ki, vəssalam. Mən həqiqət, onlar da hərbçidirlər, onlar da çox gözəl başa düşürdülər ki, belə dinamik əməliyyatlar həyata keçirilirsə, artıq əks tərəf bizim irəliləyən qüvvələrimizin qarşısında müdafiə səddini qura bilməz. Bunun üçün artıq nə güc, nə qüvvə, nə vəsait, nə hərbi texnika, nə əməliyyat şəraiti, nə vaxt heç nə qalmamışdı. Ona görə biz artıq hərb elminin yeni bir səhifəsini açdıq ki, buyurun, hörmətli dünya. Əməliyyat keçirdəcəksənsə, buyur, örgən. İlqar, xatırlayıram həmin vaxt, həm 44 günlük vətən müharibəsi dönəmində, həm də 2023-cü il 20 sentyabr antiterror tədbirlərindən sonra dünya mətbuatı Azərbaycan ordusu haqqında yazırdı. Yəni, hərbi ekspertlərdən müsahibələr götürürdülər. Yəni, ildırım sürətli müharibə və ildırım sürətli antiterror tədbirləri ilə bağlı, hətta onlar belə şok keçirdilər və deyirdilər ki, dünya hərb tarixində yeni bir səhifə açdı Azərbaycan və Azərbaycan ordusunun bu taktikasını öyrənmək lazımdır. Bilirsən, Blitzkrieg taktikası 2-ci dünya müharibəsində öz effektini göstərməyə başlamışdı və düzdür, paralel aparmaq istəməzdim, amma məhz kimin Blitzkrieg taktikasını istifadə etməsi müqabilində çox böyük əraziləri ələ keçirməsi tarixdən bəllidir. Yəni, bunu kim eləməsinə qoyuruq bir kənara, sadəcə olaraq taktikanın özünü götürürük. Həmin dövrlərdə zirəhli texnika dünya orduları üçün çox yeni bir növüydü. Söhbət tanklardan, təkərli Brian transportörlardan və s. və ilə axırdan gedir və sürət zirəh və atəş hesabına kolonlar sürətlə irəliyib, ərazinin müdafiə xəttini yarıb, sonradan geniş açılıb, əməliyyata həyata keçirə bilirdi. Bu Blitzkriegdir. Biz onun başqa bir modernizə olunmuş variantından istifadə edirik. Vaxtilə DOE doktrinası da var idi ki, aviasiya havaya qalxır və ərazini sözün əsl mənasında şumlayandan sonra sən ora öz quru qüvvələri yerdirsən. Biz DOE doktrinasından müəyyən bir qismi götürdük ki, burada biz dronlardan, pilotsuz uçan aparatlardan istifadə edirik və şumlamadıq ərazini. Çünki insanlara xərər yetirmək olmazdı. Dəqiq atəşlə istifadə edirik və Blitzkrieg taktikasında müəyyən hissələrindən götürdük ki, mütləq deyil ki, zirəhli texnika sürətlə içəri girsin. Atəş nöqtələri məhv ediləndən və dayaq məntəqələri dağıdılandan sonra artıq onun arxasında reliefdən asılı olaraq sən ərazini tam görə bilirsən. Və əməliyyat şəraitini qiymətləndirib, hansı istiqamətdə mən hücumu davam etdirməliyəm, bu düzdür, xəritədə əvvəlcədən var idi. Amma reallıqda vəziyyəti görüb, düşmənin hansısa bir hərəkətindən, onun hansısa bir nöqtədə yeni müdafiə nöqtəsi qurmaq cəhdindən çıxış edərək, operativ əməliyyatın başqa bir variantından istifadə edirsən, operativ qərar qəbul edirsən və dərhal qəbul etdiyin qərarda hansısa bir yeniliklərdən istifadə etməklə, ani şəkildə düşmənin gözləmədiyi istiqamətə hərəkət edirsən. Və burada təbii ki, rabitə sözünü çox böyük bir sözünü dedi. İkinci bir tərəfdən texnologiya, üçüncü bir tərəfdən ümumiyyətlə silahlı qüvvələrdə total idarə olunma texnologiyasının həyata keçirilməsi ki, bunun uğrunda hələ də mübarizə aparır böyük ordu, lakin necə deyək ki, ordunu vahid mərkəzdən çox rahat bir formada idarə edə bilək. Bu, əslən, əsas çətin, amma biz bunu edə bilmişik. Və bu, özünü həmin o bir günlük antiterror əməliyyatlarında göstərdi. Məhz bu, onlar üçün şok yaratdı ki, necə oldu ki, Azərbaycan, 10 milyonluq Azərbaycan belə bir texnologiyadan istifadə etməklə, hansı ki, bizdə çoxdan var idi, istifadə etməklə bunu həyat keçirə bildi. Bəli. Amma biz hələ də qalmışıq ki, görəsən, mən məsələ edirəm, briqada komandiri birbaşa öz əmrini rota komandirinə və ya vzvod komandirinə çatdırmalı. Olur belə hallar. Bunu mən necə edim, kimi ilə harada əlaqə yardım, neyiniyim və s. və ilaxır, vaxt gedir. Amma bizdə problem edirik, hamı ilə əlaqə saxlaya bilir. Artilleriya tankçılarla, tankçılar piyada ilə, piyadalar kəşfiyyatla, kəşfiyyat aviasiya ilə, yəni fərq eləməz. Hamı bir-birinə yaxşı əlaqə sistemi qurulub deyənə,
Bu özünü konkret bu əməliyyatda biruzə verə bildi. Ona görə şok deyirlər. İlqar, həm 44 günlük vətən müharibəsi, həm də antiterror tədbirləri 2023-cü ildə 20 sentyabrda keçirilən Azərbaycan ordusuna hansı təcrübələri qazandırdı və ordumuz NATO standartlarına uyğun formalaşdırılıb. Biz bunu bilirik, bu keçirilən təlimlərdə özünü göstərir. Məhz bu müharibədən, bu təlimlərdən sonra, bu tədbirlərdən, əməliyyatdan sonra bu hansı təcrübələri Azərbaycan ordusuna yeni təcrübələr qazandırdı? 44 günlük müharibədən sonra bizim təcrübəmiz çox böyük oldu. Prezident İlham Əliyev də bu verdiyi intervyularda həmişə bu barədə danışırdı və bəlli oldu ki, bizim orduya mobil hərəkətə malik ola bilən qüvvələr lazımdır. Söhbət olimpiadalardan yox, komandolardan gedir. Və yadımıza salaq, 44 günlük müharibə başa çatan kimi biz dərhal komandoların yaradılması istiqamətində çox güclü addımlar atdıq. Plus hava qüvvələr, söhbət təyyarə və yaxud da helikopterlərdən getmir. Dronlardan gedir. Həmin o dronların istifadə taktikası, hansı tip dronlar daha effektivdir və onlardan biz harda necə istifadə edə bilərik. Radioelektron mübarizə sistemlərinin çox olması mütləqdir ki, düşmənin bütün rabitəsini dağıda biləsən. Və bütün bunların hamısını biz qısa bir müddət ərzində orada inteqrasiya edə bildik. Bir neçə komando birlikləri yaradıldı. Eyni zamanda biz dronların sayını artırmağa başladıq. Rabitə sistemi, o əvvəl dediyim ki, mükəmməl bir formada quruldu. Hərbi arsenalı gücləndirdik. Hərbi arsenal bəlli məsələdir. Ona hələ mən toxunmuram. Mən ümumdə olan məsələlərdən danışıram. Və bütün bunların hamısı müqabilində təbii ki, texnoloji nöqtəyi nəzərdən ordu nə ilə necə silahlanmalıdır. Minlərlə tank mütləq deyil. Burada baxır, tank necə olmalıdır, top necə olmalıdır. Ona görə biz indi müxtəlif ölkələrdən lazım olan artilleri sistemlərini alırıq. Və artıq 44 günlük müharibədə qazandığımız təcrübəni biz bir günlük hərbi əməliyyatlarda göstərə bildik. Hələ bir günlük hərbi antiterror əməliyyatının da hələ də təcrübəsini ehtiyatda saxlamışam. Çox qısa xahiş edirəm, İlqar. Azərbaycana hazırda təhdidlər formalaşdırır həm Ermənistan, həm də Ermənistanı dəstəkləyən bəzi qərb qüvvələri. Konkret olaraq Fransanı, Birləşmiş Ştatları götürə bilərik. Ümumiyyətlə, bax, bu təhdidləri necə qiymətləndirsiniz və Azərbaycanın o hərbi arsenalı bu təhdidlərdən özünü qoruya biləcəkmi? Yəni, təhdidlər qarşısını ala biləcəkmi? Qısa bir formada deyim. Qısa, bəli. Hələ də ağılları başlarına gəlməyib. Yazıqdılar. Söhbət ermənilərdən gedir. Təşəkkür edirəm. Çox sağ ol. Deməli, antiterror tədbirlərinin bir illiyi ərəfəsindəyik. Bu barədə danışırdıq. Qonağım isə hərbi jurnalist İlqar Mikayloğlu idi. Görüşənədək.